Fürda Telegraf.com-un 15:00-a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Azərbaycanda 17 korona xəstəsi saxlanıldı. Dron satışı ilə bağlı Türkiyə Rusiyaya cavab verdi. Zülfiyyə Xanbabayeva bahalı geyimi ilə gündəmə gəldi. Paşinyanın iddiası Ohanyanı özündən çıxardı. Rus Ukrayna gerginliği devam eder. Daxili İşlər orqanlarının əməkdaşları tərəfindən aprelin 14-də Respublika ərazisində 17 nəfər aktiv koronavirus xəstəsi ictimai yerlərdə aşkar edilərək saxlanılıb. Telegraf.com xəbər verir ki, polis əməkdaşları onlarla izah edici söhbətlər aparıb, onlardan 16 nəfər tibbi prosedurlar gözdənilməklə yaşadığı evə qaytarılıb. Bu barədə müvafiq səhiyyə qurumları məlumatlandırılıb. Vəziyyəti nisbətən ağır olan 1 nəfər isə xəstəxanaya yerləşdirilib. Daxili İşlər Nazirliyi Bir daha vətəndaşlarımızdan koronavirusla əlaqədar tədqiq edilmiş xüsusi karantin rejimindən irəli gələn bütün tələb və qadağalara ciddi riayət etmələrini xahiş edirəm. Ukraynaya pilotsuz uçuş aparatları satdığına görə Türkiyəyə xəbərdarlıq edən Rusiyaya konkret cavab verilib. Türkiyədən yüksək səviyyəli diplomatik mənbələr Rusiyada pua almaq istəsə, onlara da satarıq cavabını verib. Yerli hədbi sənaye məhsulları almaq istəyən ölkə və ya şirkətlər arasında ayrı-seçkilik edilmədiyini xatırladan diplomatik qaynaqlar Rusiyanı nəzərdə tutaraq bildiriblər ki, şərtlərdə anlaşılmazlıq olmazsa satış həyata keçirilə bilər. Stat. Digər ölkələr kimi ön şərt qoyan dəyilik, kim almaq istəsə satışı həyata keçirərik. Statın sonu. Xatırladaq ki, Türkiyə 2019-cu ildə Ukraynaya 6 ədəd Bayraqdar TB2 model dronu satıb. Son günlər bu dronlar Donbas üzərindən uçub. Ukrayna Müdafiə və Kəşfiyyat Xidmətinin sədri Muavini Yuriy Misyaqin bildirib ki, Donbas üzərində ilk uçuşa həyata keçirən Bayraqdar TB2 düşmənin Pantsir S1, S125 və Tor raketini məhv edib. Xalq artisti Zülfiyyəxan Babayeva bahalı geyimi ilə diqqət çəkib. Instagramda Kim hardan geyinir səhifəsində xalq artistinin ehnəyi 807 manat, çantası 3755 manat, botlarının qiyməti isə 1870 manat dəyərində qeyd edilib. Ednimistanın keçmiş müdafiə naziri Seyran Uhaniyan baş nazir Nikol Paşinyanı döyüş əməliyyatları və silahlı qüvvələrlə əlaqəli məlumatları açıq şəkildə müzakirə etməməyə çağırıb. Uhaniyan bütün bunları yalnız həlbi idarəetmədən uzaq və dövlət idarəetçiliyində savatsız insanların açıq şəkildə müzakirə edə biləcəyini bildirib. Paşinyan ötən gün parlamentdəki çıxışında bildirmişdi ki, müxalifətin fəaliyyətində fəal iştirak edən keçmiş bir həpçinin oğlu mühalbədə döyüş tapşırıqları yerine getirmeyip. Rusya ve Ukrayna yarım milyon askeri hərəkətə keçirib. İngiltərəli mediyası Ukrayna və Rusiya arasında müşahidə olunan hərbi gərgənnliklə bağlı xəbərləri belə başlıqla verir. Eko Moskva qadisuna danışan mütəxəssislər Vladimir Putin'in son 50 ilin ən böyük hərbi yerləşdirmə əmrini verdiyini, cəphə xəttində hərəkətliliyin soyuq müharibə dövrünün ən gərgin vaxtlarını xatırlatdığını qeyd edirlər. Rus hərbi analitik Pavel Felgenhauer isə ona verilən Rusiya müharibə ərefəsindədimiz sualına cavabında hardasa belə cavabını verib deyib ki bütün ordu səfəldəlik halındadır stat sakit okeandan batik dənizinə qədər bu 1973 və ya 1962-ci ildən bu yana heç vaxt qeydə alınmayıb